Mayın 30-u müxalifətin müqavimət hərəkatının İravanda təşkil etdiyi etiraz aksiyaları zamanı polis zorakılıqları yaşanıb. Bu barədə yerli media məlumat yayıb. Bildirilir ki, cəmiyyətdə ciddi narazılıq doğuran bu qanun pozuntularına görə hələlik heç bir polis əməkdaşı cəzalandırılmayıb. Polislərin güc tətbiq etməsini əks etdirən onlarla kadr var. Bunlardan ən çox diqqət çəkəni qırmızı beretlilərdən birinin az yaşlının saçından tutaraq ona fiziki təzyiq göstərməsidir. Kameralar qarşısında bunu edən hüquq mühafizə xidmətinin əməkdaşı polis bölməsində başqa nələr edə bilər? Vəkil Amran Makinyan da bu məsələnin araşdırılmasını məsləhət bilib. Mən də bu videonu paylaşdım. Qoy uşaqların qəhrəman atalarını görsünlər. Məhkəmədə görüşərik deyə məqalədə yazılıb. Qeyd edək ki, müxalifət aprelin 25-dən başlayaraq Ermənistanda baş nazir Nikol Paşinyanın istefası tələbi ilə etiraz aksiyaları keçirir. Müxalifətçilər etirazlarına əsas kimi hakimiyyətin yürütdüyü uğursuz siyasəti göstərirlər. Onlar baş nazirin xarici siyasətinin ölkəni uçuruma sürüklədiyini, xalqı dövlətçiliyin itirilməsi ilə üz-üzə qoyduğunu iddia edirlər.